Salam, xoş gördük, hörmətli Hakimiyyət TV izləyiciləri. Xəbərə keçməzdən öncə nəzərinizə çatdırım ki, bizim YouTube kanalı üzərindən Hakimiyyət TV kanalımıza abunə olun və videolarımızı bəyənin ki, mütəmadi olaraq istər kənd təsərrüfatı və digər mövzularda xəbərlərimizdən agah olasınız. Və sizə mən Sovetlər dönəmində adıyla, tamıyla ad açmış Cəllabad üzümündən söhbət açacağım. Hal-hazırda Cəllabadda üzümçülük demək olar ki, ötən illə müqayisədə normal səviyyədədir və sahibkarların, belə deyək ki, kənd təsərrüfatı mütəxəssislərin öz bildirdiyinə görə hal-hazırda üzümün, belə deyək ki, dərimi normaldır, məhsuldarlıq normaldır. Yalnız bu günləri sahibkarları, fermerləri narahat eləyən, təsərrüfat sahiblərini narahat eləyən bir neçə problemlər var ki, onlardan da biri qiymətin zəif olması, emal müəssisələrinin olmaması və saxlama ambarlarının, saxlama soyuducularının olmamasıdır ki, bu da sahibkarların yığdıqları məhsulları eləcə, sahədəcə uz qiymətə satmasına yol açır. Əhmədov Əhmədağa Aslanoğlu. Hazırda 2021-ci ilin məhsul yığımı gördüyümüz kimi davam edir. Son aylarda, son illərdə zəhmətimizin çəkdiyimiz zəhmət heç də hədər getməmişdir. Hazırda gördüyümüz kimi bütün xəstəlik və zərərverici ziyanvericilərə qarşı aparılan müalicə və mübarizə tədbirləri yüksək keyfiyyətlə həyata keçirilmiş. Hazırda 2001-ci ilin məhsulu sağ-salamat yetişdirib tədarük edirik. Məhsuldarlıq 2021-ci illə müqayisədə gördüyümüz kimi bütün sortlar üzrə, yəni indi hazırda bizim üzüm bağlarında 9 sort, süfrə sortu yetişdirilib ki, bunlardan da kardinaldır, otan royaldır, sentenialdır, atika sortudur, ora sortudur, prima sortudur və digərlər. Bunlardan ən tez yetişən prima, ora və kardinal sortları hazırda satılıb qutarmışdır. Keçən ilə müqayisədə, əgər keçən illər hər hektardan 100-120 sentinel satışa məhsul vermişsə, bu il isə 120-140 sentinel səviyyəsində məhsuldarlıq davam edir. Hazırda gördüyümüz kimi indi orta yetişən sentenial və alfons sortunun yığımı davam edir. Məhsuldarlıq yüksəkdir, məhsul tam sağ-salamatdır. Amma bütün bunlara baxmayaraq, hazırda satışda qiymət bizi qane etmir. Hal-hazırda bizim briqadada, bizim bağda hər gün 30-35 nəfər fəhlə çalışır. Bunların hər biri gündəlik, hər gündə 10-12 manat məvacib pul qazanırlarsa, elə ailə var ki, bir ailədən 2-3 nəfər hazırda briqadada çalışır. Bu da hər evə, hər gündə 30 manat pul aparmaq deməkdir. Bu da fəhlələrin rifah halının yaxşılaşmasına və güzaranın yaxşılaşmasına müsbət rol oynayan amillərdən biridir. Bütün bunlara baxmayaraq, hazırda bizim məhsul Respublika bazarlarına idxal olunur, daşınır. O da alıcılar tərəfindən gəlib alınır, daşınır. Məhsulun orta qiyməti çox aşağı səviyyədədir. Hazırda məhsul 30, 40 və 50 qəpik kiloqramı satırıq ki, bu da bəzi hallarda il ərzində çəkilən xərci ödəmir. Ona görə düzdür, xarici bazarlara da çıxış illərdir, keçmiş illərdə çox zəif idi. Bu il xarici bazarlardan bazara çıxış var. Bu da hazırda məhsulun satışında müsbət rol oynayır. Hansı ki, hazırda o da alıcı tərəfindən alınır və Rusiya bazarlarına göndərilir. Bunun keçənlərə nisbətən hazırda məhsulun satışında müsbət rolu var, olmuşdur və hazırda da var. Süfrə sortu ilə yanaşı, bizdə hazırda 38 hektar süfrə sortu var. Onunla yanaşı 34 hektarda məhsuldar texniki sort var ki, Recastelli sortu. Bu da Recastelli sort var. Bunun da tam yetişib tədarükə hazır vəziyyətdədir. Amma hazırda Respublikada olan şərab zavodları demək olar ki, hələ ki üzümün alışına yiyə durmurlar. Hansı ki, keçən illəri Göyçay şərab zavoduna verdiyimiz süfrə üzümünün pulun hələ indiyənə qədər tam ala bilməmişik. Yəni, müqavilə ilə vermişik. Yəni, elə belə verməmişik, ona baxmayaraq hazırda o pul ödənib qutarmır. İndi də şərab zavodları ilə mütəmadi əlaqə saxlayırıq. Demək olar ki, Azərbaycanda şərab zavodlarından Cəllabad rayonuna tədarük olunan üzüm məhsulları ancaq Göyçay, Mehdiabad
bəzən Şamaxı rayonundakı şərab zavodlarına verilir. Bunlar bu alıcı təşkilatlarla da əlaqələrimiz var. Hələlik onlardan da heç bir nəticə, müsbət nəticə almamışıq. Qiymət də yenə çox aşağı səviyyədə eşidilir. 20 hazırda, yəni bizim rekastel sortlu üzüm sortunun becərməsi, müalicəsi, şəffaflığı son yüksək dərəcədə keyfiyyətlə yetişdirməyə baxmayaraq alıcı təşkilatlar indi bizə nisiyə olmaq şərti ilə 25 qəpik kiloqramında pul dəvət edirlər. Bu da zəhmətkeşlər üçün, yəni üzümçülər üçün nə demək olduğunu yəqin ki, bütün zəhmətkeş təbəqə və yaxud da ki, rəhbərlik özü başa düşür ki, bu nə deməkdir. Yəni il ərzində biz hər hektara becərmə, müalicə, mübarizə işlərində hər hektara 2000-2500 manat, bəzən 3000 manat xərç çəkdiyimiz halda maya dəyərini ödəmək üçün demək biz bir hektardan 15-150 sentdir, yəni 15 ton üzüm sata bilsək, bu bizim maya dəyəri deməkdir. Bu da ki, nə demək olduğunu hamı başa düşür ki, yəni bizim çəkdiyimiz zəhmət və xərç son məqamda məhsul yığımı dövründə demək olar ki, başa-baş və yaxud da ki, bəzi hallarda isə müəyyən miqdarda, müəyyən həcmdə gəlir əldə edə bilir. Yəni, indi belə deyək də, indi hal-hazırda belə deyək, üzümçülük sahəsində sizi ən əsas narahat edən satış məsələsi və emal müəssisələrinin olmaması, az olmasıdır. Bəli. Demək, biz üzümçülər il boyu üzümçülər, mütəxəssislər, məsuliyyət istəyən mütəxəssislər 10 ay, 11 ay qızğın, becərmə və müalicə işlərində çalışır ki, məhsulda itki olmasın, xəstəlik olmasın. Bütün bunlara baxmayaraq, vaxtında üzümü tədarük eləməyə, satmağa yer tapmaq problemə dönür. Ona görə Respublikada üzüm emalı zavodlarının istənilən qədər, istənilən səviyyədə olmaması biz üzümçüləri çox narahat edir. Ümumiyyətlə, üzümçülüyə olan münasibətin, zəifləməsinə səbəb olur. Ona görə ki, Respublikada, yəni bu tədarrük, üzüm məhsulunun tədarrükü və emal zavodlarının yüksək səviyyədə işləyə bilərsə, biz üzümçülər indikindən də qat-qat artıq səviyyədə zəhmət çəkərik, üzümü yaxşı becərərik, emal məhsullarına və satış tədarrükü məntəqələrinə verərik. İndi hal-hazırki dövrdə isə, belə deyək də, bu üzümü, məsələn, məhsulu dərirsiniz, ölkə bazarı və xarici bazarlar. Yəni, xarici bazarlar. Yəni, ixrac buradır. İndi hazırda dərdiyimiz süfrə üzüm sortlarının ixracı əsasən daxili bazara, yəni Bakı şəhərində olan meyvəli bazarına daşınır. Bu da ümumi və bu illər dediyim, qeyd elədiyim kimi xarici bazarlara da az da olsa, 5% da olsa çıxış var. Yəni, alıcılar gəlib bu illəri bizim şirkətdən demək olar ki, 40 tona yaxın xarici bazara, yəni alıcıların dediyinə görə Rusiya bazarlarına göndərirlər. Bu da çox müsbət haldır. Amma qaldı ki, bir istehsal olunan üzüm məhsulunun tək Bakı şəhərində meyvəli bazarına getməyi bəzən məhsulun birdən-birə qiymətinin sıfıra inməyinə bərabər olur. Bu da satıcı təşkilat kimi bizi qane etmir. Ona görə indi gələcəkdə də üzümün tədarrük olunmağı, nə isə bu haqda bir şey fikirləşilməlidir ki, yetişdirilən üzümün tədarrük kontorları, tədarrük məntəqələri olmağı o çox yaxşı müsbət hal olardı. Hazırda yetişdirdiyimiz məhsullarda elə sortlar, ümumiyyətlə hər üzümün öz yetişkənlik dövrü var. Üzüm yetişən kimi çolda tutaq ki, bitkinin özündə 30-32 gün və yaxud da ki, 40-50 gün saxlamaq olmaz. Bu, məlum məsələdir ki, vaxtı ilə tənəyin özünün o bara verdiyi qida, vaxt gəlir bitki, meyvə tənəyin özündən şirəni sormağa başlayır ki, bu tənəyin məhsulun zay olmasına səbəb olur. Ona görə rayonda soyucu ambarların olması çox vacib hallardan biridir ki, sahibkarlar lazım olan vaxtı məhsulu dərib, soyucu ambarlarda müəyyən müddət, 10 gün, 20 gün və yaxud da bir ay müddətində saxlayıb, sonra satışa çıxarda bilərlərsə, onda daha da yüksək gəlir əldə etmək mümkün olar.
yeri almırmadı. Bu yüzüme, bu yüzüme getirdim, bu yüzüme getirdim. Bekleyin, bu yüzüme getirdim. Şimdi onu bırak da. Koyun maşına otur. Hadi sağ ol. Gel gel. Gazete sağ.